Tamaşaçılar, izleyicilerimiz, hoş gördüksün hər birinizi, vaxtınız xeyirli gününüz, aydın olsun. Hal-hazırda dinleyeceğimiz bu musiqi, harada selişib qalan ruhumuzu, könlümüzü, səbəbsiz dəyişən əhvalımızı bəlkə də yerinə qaytaracaq. Oradan da musiqinin insan əhvalında, insan ovqatında rolu əvəzsizdir. İnsanı duyğuları, könlü səs-səs oyadır, sətir-sətir dirildir. Damarda qan oynuyor, nəfəs genişlənir sanki. Bəzən unutduğumuz ürəyimizin küncündə gizli saxlı qalan hisslər boy qaldırır, baş qaldırır, haradasa daxildə bir təlaş yaradır. Bəzən də yazın deməyək də, payızın qışın ortasında dünya, həyat, kainat gözümüzdə yaşıllaşır, gözəlləşir, ərvanlaşır, baharlaşır, yazlaşır. Bu da bir ovqatdır. Nə deyək, yaradana şükür edək, hər şeyin xeyirlisi deyək və yaxşı bizi bizə qaytaran gözəl bir nəğməyə gəlin bərabər qulaq verək. Bahar gəlib göyşəmənə yar, İstəyirəm görəm səni. Ətir saxır yasəmənlər yar, İstəyirəm görəm səni. Bahar gəlib göyşəmənə yar, İstəyirəm görəm səni. Ətir saxır yasəmənlər yar, İstəyirəm görəm səni. Uyumaz könlüm yada, eşkin salıb məni oda, gecə yatıb yuxumda da. İstəyirəm görəm səni, İstəyirəm görəm səni, görəm səni. Ay yarım, İstəyirəm görəm səni, İstəyirəm görəm səni, görəm səni. Eşkin verib qanad mənə yar, sənsiz yoxdur həyat mənə yar. Gündə yüz yol görsəm yenə, gündə yüz yol görsəm yenə, yenə, yenə. İstəyirəm görəm səni, İstəyirəm görəm səni, görəm səni. Ay yarım, İstəyirəm görəm səni, görəm səni, görəm səni. Saf eşkinlə coşuram yar, yar. İstəyirəm görəm səni, xəyalınla yaşaram yar, İstəyirəm görəm səni. Saf eşkinlə coşuram yar, İstəyirəm görəm səni, xəyalınla yatıram yar, İstəyirəm görəm səni. Bir an uymaz könlüm yada, eşkin salıb məni oda, gecə yatıb yuxumda da. İstəyirəm görəm səni, İstəyirəm görəm səni, görəm səni. Ay yar, İstəyirəm görəm səni, İstəyirəm görəm səni, görəm səni. Eşkin verib qanad mənə yar, sənsiz yoxdur həyat mənə. Eşkin verib qanad mənə yar, sənsiz yoxdur həyat mənə. Gündə yüz yol görsəm yenə, gündə yüz yol görsəm yenə.
səni, istəyirəm görəm səni, istəyirəm görəm səni, görəm səni, ay yar istəyirəm görəm səni. Təşəkkür edirik. Nə gözəl bülbül kimi baş-başa verdiniz. Gözəl bir sabah-sabah çağırış elədiniz. Vallahi biz də sizi görmək istədik ki, hal-hazırda bizimlə siz xoş edib səfa gətirmişsiniz. Bizim dəyərli şairimiz Nərman müəllim həmişə yaxşı deyir. Təki biz həmişə bu işə düşək, axşam vidalaşaq, səhər görüşək. Bəli, tamaşaçılarımız, musiqili qonaqlarımız Respublikamızın xalq artisti Firuzə Əliyev, onun rəhbərliyi etdiyi bu kiçik ansambl bugün qonağımızdır. Opera Balet Teatrının solisti Kamalə xanım Nəsibovanı və eyni zamanda Gülarə Əliyevanadan Ulduzun instrumental ansamblının solisti Rövşən Əzizi dinlədik. Xoş gəlmişsiniz hər birini, salamlayırıq. Valla, açılış edər etməz çox yaxşı bir əhval-ruhiyyə bəxş elədiniz bizə. Bugün qəşən qonaqlı qaralıyıq, bolca söhbət eləyəcəyik, yaxşı nəğmələr dinləyəcəyik sayənizdə. Yəni, gözəl bir enerji bir-birimizə ötürə-ötürə. Artıq proqramımızı açıq elan etdik. Əziz tamaşaçılarımız, indi bizi salamlayacaq qonaq. Onun haqqında bir xeyli söhbət açmaq olar. Amma mən istəyirəm ki, bugün o özü daha çox, daha geniş danışsın. Çünki bir xeyli vaxtı, konkret rəqəm deyə bilməyəcəm, bir xeyli vaxt televiziya ekranlarında biz onu o qədər də görmürük. Səbəbin özündən soruşacaq. Amma hər halda bir tamaşaçı olaraq mənim onun haqqında bir neçə qənaətim var. Yəni, səhnəyə qədəm qoyduğu gündən bu günə dək, istər televiziya tamaşalarında, istər teatr səhnəsində, istər kinoda yaratdığı bütün obrazlar sistemi ilə həmişə öz tamaşaçısına razı salıb. O səhnədə həddindən artıq inamlıdır, qətiyyətlidir, mükəmməldir. Ən əsası, mən deyərdim ki, çox xarizmatik bir aktyordur. Və yarı zarafat, yarı ciddi bunu da ötürüm ki, xanımların da xüsusilə çox sevdiyi, rəğbət bəslədiyi, həm şəxsiyyətinə, həm də sənətinə olan bir sənət adamıdır. Təqdimata o qədər ehtiyacı yoxdur, amma mən onu təqdim etməkdən böyük məmnunluq hissi keçirirəm. Akademik Milli Dram Teatrının aktyoru, əməkdar artist, hamımızın sevgilisi Füzuli Hüseynov. Bugün qonağımızdır Füzuli müəllim. Xoş gəlmişsiniz. Nəhayət ki, icazə verin, əllərinizi sıxım. Təşəkkür edirəm. Həmçə sizi burada görmək arzusundaydıq ki, nəhayət ki, bugün gördük. Qismət o gün nəymiş deyək. Çox sağ olun. Könül dünyanıza qəbul elədiyinizə görə minnətdaram və hörmətli musiqiçilərimizi. Buyurun, zəhmət olmasa. Biz də sizi salamlayırıq. Burada deyirik, xoş gəlmişsiniz. Və çox sağ olun, ürəkdən deyirəm mən bunu. Təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz. Mən ilk dəfə, elə başlanğıc üçün belə başlayayım ki, ilk dəfə efir görüşüm Füzuli Hüseynovla 2003-cü ildə baş vermişdi. Riyaziyyatı yaxşı bildiyimdən qoy deyim, cəmi üstündən 12 il vaxt keçib Füzuli müəllim. Heç nə keçməyib ki, 12 il nədir ki? Bir göz qırpımında necə bərəklənir. Hər halda xoş gəlmişsiniz. Çox şadıq bugün sizi bizimlə görməyə. Siz necəsiniz? Bir salamlayaq sizi sevənləri, siz tamaşaçıları. Xoş gördük hamınızı, əvvəli studiyada olanları, bizi tamaşaçılarımıza təqdim edən operatorlardan tutmuş, rejissorlardan tutmuş hamısını, o cümlədən sizi, musiqiçilərimizi və efir qarşısında oturub biraz hövsələlərini saxlayıb bizə baxanları. Çünki indi efirlərə o qədər baxmaq biraz qəliz olur. Baxacaqsınızsa, səbrinizə görə sizə təşəkkür edirəm. Ümumiyyətlə, mən əvvəl də dedim, Füzuli müəllim sözündən xoşunuz gəlmir. Bəlkə gəlmir, yox. Deyir məmləkətdə nə qədər müəllim olar. Doğrudan geri gəldi, gəlmədi, o xitab eləyirik. Mən heç vaxt müəllim eləməmişəm, ona görə deməyə bilərsiniz. İcazə verin, bəy deyə bugün sizə müraciət edək. Olar. Füzuli bəy, deməli, həyat, dünya, sənət barəsində düşüncələriniz hansı məcrada, hansı qənaətdədir? Uzun illərdir, deyirəm, yenə sizə efirdə o qədər də görmək imkanımız olmur. Yarı zarafat deyim, bəlkə də bunun özü də bir reklamdır, hər nədirsə bilmirəm. Amma bugün ümumiyyətlə hiss etdiklərinizlə bildikləriniz mütənasibdir, ya tərs mütənasibdir? Bilirsiniz, mən sizə deyim, sualınız çox qəliz oldu. Yəni, sənət dünyası, efirlərdə görünməmək, bunlar hərəsinə bir ayrıca veriliş... Bir nəfəsə hamısını birdən verdim. Hə, ardıca gedə bilərik. Hər birinə ayrıca veriliş eləmək olar. Daha çox şov proqramlara dəvətlər olur, lakin mən şov adamı olmadığım üçün... Və xüsusilə də ekspert kimi bunun ən yaralı yerdir. Hə, ekspert, həm də ekspert kimi dəvət eləyirlər. İnsanların taleyinə mən ekspertliyə eləyə bilmərəm. Yəni, onların taleyinə bir söz demək üçün gərək onların yaşadığının üçdən birini, ya heç olmasa ondan birini, heç olmasa yüzdən birini yaşayasan ki, mən də onlara deyim ki, sən düz elədin, ya düz eləmədin. Mən hakimliyə eləməyi sevmirəm, deyir, rusların yaxşı bir sözü var, ni sudi, ni budiş sudim.
Yəni heç kimə mühakimə eləmə ki, sənə də mühakimə eləməsin. Nə zamansa mühakimə etməsinlər. Hər halda yaxşı yaşayırsınız. Çox yaxşı gördük sizi, çox şux gördük. Həmişə belə qalmağınızı arzuluyorum. Yaxşı yaşayırsınız burada. İnsan deyir, içi nədirsə həmişə çölünə vurur. Bu çox yaxşı bir haldır. Sizdə də bu gözəlliyi bugün tapa bildik görüncə. Musiqi qonaqlarımızı salmayırıq. Rövşən bəy, xoş gəlmişsiniz. İcazə verin, elə sizin adınızdan salmayayım. Çox sağ olun. Öz adımdan da salam deyə bilərəm. Gənclərimizdir. Ümid eləyirəm ki, bugün... Bəli. Proqramımıza rəng qatacaqlar. İnşallah. Bir sizin də səsinizi eşidək, əhvalınızı duyaq. Mən də salamlayıram sizi. Və çox şad oldum ki, çox sevdiyim uşaqlıqdan, sevdiyim bizim sevimli aktyorumuz Füzuli müəllimdən bir verilişdə iştirak etmək doğrudan da mənim üçün fəxirdir. Və sizlərə təşəkkür edirəm bütün televiziya burada çalışan kollektivinizə və əlbəttə ki, bizim gözəl sənətkarımız Firuz müəllimə də minnətdarlıq edirəm ki, Bizi ilə birgə, bizə dəstək olur, gəlib iştirak edir bizi ilə bir verilişdə. Firuz müəllimin də saçı ağarmasa, valla mən neçə illərdir tanıyıram. Bəlkə bir 30 ilə yaxındır tanıyıram Firuz müəllim, hələ Azərbaycan televiziyasından. Heç dəyişmir, heç dəyişmir. Gülüşü də həmən gülüşmür. Allah ömür versin. Əlbəttə, qarşılıqlı yenə dedim, əvvəldə dedim, bir-birimizə pozitiv enerjini ötürə-ötürə davam eləyəcək inşallah, yaxşı nəğmələr dinləyəcək. Bu arada geri gəlmişkən, sizin sənət və ədəbiyyat, sizə görə poeziyanın içində olmaq nə deməkdir? Mən sizə açığını deyəcəm, Səyyara xanım. Orta məktəbdə oxuduğum vaxtlar mən heç vaxt poeziyanı sevməmişim, heç vaxt. Qəribədir. Çox qəribədir, sevməmişəm və çünki əzbərçiliyi qəbul eləmədiyimə görə sevməmişəm və orta məktəbdə də məcbur eləyirdilər ki, bir neçə səhifə poemanın ham əzbərləsin gəlsin, yəni başdan eləyirdi müəllimlər. Amma onun poeziyanın nə olduğunu, onun içində nələr yatdığını izah eləmirdilər. Ona görə də mən qəbul eləmirdim onu. Amma instituta qəbul olandan sonra Allah rəhmət eləsin bədii qirayətçi və aktyor müəllimim oldu, Mikail Mirzə və o poeziyanı sevdirdi mənə. İndinin özündə də yəni məni məcbur eləyəndə yaxud nəyisə məcburamsa əzbərləməyə poeziya aləmindən deyirəm. Mən onu əzbərləyə bilmirəm, çox əziyyət çəkirəm. Sadəcə içdən gələn bir şey varsa yazıda, oxuduğum məni tutarsa, onu yaxşı dərk eləyirəmsə, o həmən dəqiqə yadımda qalır. Aydındır. Firuz mənə bir tarix sinəmizə yaxınlaşdıraq. Aha, poeziyanın vaxtı çatdı. Bir balaca Füzuli müəllim sizi çağırsın, yoxsa bizi yola salaq, ya gətirək, çağıraq, içinizdə olan bir şey. Səyyara xanımın ustalığı ondadır ki, gətirir, çıxarır. Deyim, amma müəllifini hamınız biləcəksiniz deyəndə. Rəssam, sevgilimin rəsmini gəlçək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda fırçadan əl çək. Qoy onun nazını, mən özüm çək. Ruhu şad olsun, Mikail Müşfiqin ən çox sevdiyim şairlərdəndir. Çək onun qaradan qara telini, çək rəssam, çək onun incə belini. Gözünə çatanda Saxla əlini, can alan gözünü qoy özüm çəkin. Çək tanrı verdiyi gözəl qolunu, çək dörd bir yanını, sağı solunu, çək onun keçdiyi həyat yolunu, ayaq izlərini qoy özüm çəkin. Təşəkkür edirik, çox sağ olun. Bilmirəm, nə dərəcə alındı, amma Allah rəhmət eləsin, yəni bunu mən oxuyandan sonra içimdə bir çox qəribə bir his yarandı. Dedim, ya Rəbbim, belə bir adama qıyma olarmı? Hətta içimdən belə bir şey keçdi ki, bəlkə Milli Məclisə müraciət eləyək. Belə insanların təbii cinayət işlətməsə toxunulmamazlığı haqqında bir qanun filan qəbul olmasın. Nə gözəl, ümumiyyətlə, mən deyə düşünürəm ki, ədəbiyyatda da, poeziyada da, sənətdə də, sevgidə də insan həmişə bütövlük arzusundadır. Ocaq var, deyir, ömürlük istisinə qızınırsan, ocaq var, tüstüsü ömürlük gözünü kör edir. Həmişə yarım çıxlıqdan uzaq olmaq istəyi ilə bir musiqi ilə bir balaca ara verək, sonra fiz olunam. Yaxşı mənada yenə sual yağdıracaq sizə. Yox, hər mənada yağdıra bilərsiniz. Buyurun, Rövşən bəy.